Tam bacarmıyam. Al. Salamun aleyküm. Siz hardan gəlirsiniz belə? Səs verməkdən. Səs verməkdən? Kim aparmışdı sizi? Səs verdiniz. Neçə məntəqə gəzmişsiniz? Bir dənə bura, bura gəlmiş. Hara, hara? Getdiyimiz yer. Getdiyiniz yer, aydın. Hara aparırlarmış bunları? Seçki məntəqəsindən gəlirlər, səs verməkdən gəlirlər. Kim göstərib verib bunları? Mən namizə edəm, kim göstərib verib sizə? Sizi kim göndərib? Ha? Mən oldu, sənətdən. Düşün aşağıca. Düşün də. Düşün aşağıca. Siz kimsiz? Simendiyik, qardaş. Nə simenindəsiz? İşdə. Düşün, gəlin bur. Düşün, nə yolda miyim isə skor maşında? Skor maşında yolda miyim? Və bayaqdan bunları mən marş... Hansı xəstə? Xəstəsiniz siz? Xəstəsən sən? Səs vermək... Vallahi eləmədim, səs verməyə aparırlar da maşından bizi. Xəstəxanadan səs verməyə aparırlar, hə? Aydındır. Əslində səs vermək üçün sizin burada... Kimə səs verməyiblər sizə? Mən çəkməyəm. Yəfət çəkməsin. Mən çəkməyəm. Kim deyir? Sizi gəlin oradan deyir. Abi, məndən nə iş? Mən aşağıdan. Kim deyir? Ağ olsun, kim dedi sizə? Kim arı gəlir? Biz o yerə. Bayda, gəl. Kim deyir? Bayda, gəl. Bayda, kimə deyiblər səs verir? Baxın, bayda. Onu deyir, səs verməyə görür. Baxardan gəlir səs. Hansı mən təsvir edəm? Təsvir edəm. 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 Təsvir edəm